Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Zabrat bir qəsəbəsinə gəlmişəm. Çox ucuz yaşayışlı evi sizə təqdim etməyə. Evimiz 4 otaqdan ibarətdir. 2 otağı təmirli, 2 otağı da orta təmirli. Yəni 2 otağını da təmir edib rahatcasına da yaşamaq olur evdə. 4 otaqdan ibarətdir. Zabrat bir qəsəbəsi. Stansiyaya yaxın, avtobusla evin arası hardasa bir 15 metr. Mərkəzi yola da çıxmaq olur. Yəni ucuzvari evdir. 35 minə olan evi təqdim edəcəm sizə. Mərkəzi kanalizasiyası, bu evdə kondisioneri, kombi, radiatorları hamısı işlək vəziyyətdədir. Bax bura evin qonaq otağıdır. Bax bura yataq otağıdır. Bir də ki, dəyərli izləyicilər, bu bir məlumat da verim sizə. Yəni bu evi, bax bu divarın arxa tərəfi yoldur. Yəni buradan kim istəsə böyük pəncərədə yəni aça bilər. Kombi radiatorları da yəni Bəli, burada kombi quraşdırılmışdır. radiatorları işlək vəziyyətdədir. Orada da bir dənə var. Bax bura mətbəxlidir. Maşallah. Bax burada da bir dənə radiator qoyulub. Bax sonra, yəni suyu 24 saat olmana baxmayaraq zapas çəni də var. Bax burada xudmani belə bir həyəti də var dəyərli izləyicilər. Hamam sanitar qovşağı 2 dənədir. Yəni biri hal-hazırda istifadə olunmur. Biri də ki bax təmirlidir. Maşallah genişdir. Yəni oturmağa, paltar asmağa, yəni həyəti var. Sonra gəl bəri. Bax burada. Bax bura bir mətbəxdir. Kim istəsə, yəni otaq kimi də, mətbəx kimi də istifadə eləyə bilər. Bax iki otaq da dəyərli izləyicilər. İç-içə bax belə bir otaqlardır. Yenə də oradan da böyük pəncərə açmaq olar. Bir də ki kim istəsə əvvəl deyir ki, buradan qapı olub. Sonradan da mən özüm ləğv eləmişəm. Kim istəsə, yəni qapını açıb yenə də istifadə edə bilər. Sənədi bələdiyyə sənədi, qiyməti 35 min. Zabrat 1 qəsəbəsi stansiyaya yaxın, elektriçkaya, avtobusa, mərkəzi yola hamısına yaxın bir ərazidədir. 35 min manata. Real müştərilərimizə də azca da olsa endirim də olacaq. Nömrəm səhifəmdə qeyd olunub. Kim istəsə səhifədə nömrəmi götürsün, buyursun əlaqə saxlaya bilərsiniz. Çox sağ olun. Allaha əmanət olun.